Sovet İttifaqına bədnam Miqail Qarbaçov yox, Heydər Əliyev başçılıq etsəydi, indi SSR 1 nömrəli dövlət olardı. Demokrat Az bizim medyaya istinadən xəbər verir ki, bu barədə Rusiyalı siyasi ekspert və məsləhətçi Milli Müdafiə jurnalının baş redaktoru Karatsyenko Facebook sosial şəbəkə hesabında yazıb. Qarbaçov Heydər Əliyevi Erməni lobbisinin əli ilə uzaqlaşdırdı. Karbaçovun qulağına nə səpçil dayaraq onun Sovet İKP-nin baş çağıtibinin kreslosuna cədən bütün yolunu kəsdilər. Üstəlik təkəbbürlü və axmaq Raisa Qarbaçova Abştaçı Erməni lobisindən aldığı brilliantları boynundan astı deyə ekspert qeyd edib. Məs Erməni lobisi Qarbaçovun iradəsizliyindən istifadə edərək SSR-nin dağılması prosesinə başladı. Azərbaycan SSR-yə qarşı ərazi iddiaları irəli sürdü və qanlı terrora başladı deyə Karatsenko əlavə edib. Qarabağın Azərbaycana qaytarılması, erməni separatçılarının administrasiyasının darmadağın edilməsi tarixi ədalətdir və Sovet İttifaqını dağıdanlara verilən qisas haqtıdır deyə ekspert yekunlaşdırıb.